Düzdür, havalar hələ o gözlədiyimiz soyuq keçmir. Yəni kəskin soyuqları müşahidə eləmirik. Amma yenə də dəm qazından zəhərlənmələrlə bağlı müəyyən xəbərlər almaqdayıq Respublikanın müxtəlif ərazilərindən. Hazır ki, vəziyyəti bir təsvir eləyərdik tamaşaçılara. Ümumiyyətlə qeyd edim ki, nisbətən də olsa havaların soyuması və qış mövsümünün yaxınlaşması ilə əlaqədar olaraq əhalinin təbii qaza olan ehtiyacının artması fonunda qaz cihazlarından istifadə zamanı təhlükəsizlik qaydalarının pozulması dəm qazı təhlükəsinin yaranmağına səbəb olur. Ümumiyyətlə qeyd edim ki, dəm qazı çox təhlükəli bir qaz növüdür, bir çox fəsadlara yol aça bilir və bir çox hallarda hətta ölümlə nəticələnə bilir. Ümumiyyətlə, dəm qazı təhlükəsi ilə qarşılaşmamaq üçün, rastlaşmamaq üçün hansı qaydalara əməl etmək lazımdır, əsas təhlükəsizlik qaydaları hansılardır? Qeyd edim ki, ilk növbədə qaz istifadə olunan cihaz saz və standartlara uyğun olmalıdır. Yəni, bir çox hallarda olur ki, vətəndaşlarımız küstar üsullarla qeyri-peşəkarlar tərəfindən hazırlanan qaz cihazlarından istifadə edirlər və bu cihazlardan istifadə zamanı yanma düzgün getmədiyindən dəm qazı təhlükəsi yaranır. Eyni zamanda diqqətli olmaq lazımdır ki, istifadə olunan qaz cihazı standartlara da uyğun olsun. Bir çox hallarda rastlaşmışıq ki, vətəndaşlar standartlara uyğun olan hər hansı bir qaz cihazını alırlar, istifadə etməyə başlayırlar və bir müddətdən sonra qaz sərfiyyatını azaltmaq məqsədi ilə yenə qeyri-peşəkarlı şəxslər tərəfindən həmin standartlara uyğun olan cihazlara müəyyən müdaxilələr edilir və bu hallarda da yanma düzgün getmədiyindən dəm qazı təhlükəsi yaranır. Ümumiyyətlə, dəm qazı iyisizdir, hiss olunmayan bir qaz növüdür. Bundan qorunmaq üçün bir çox hallar var. Əsasən, dəm qazı təhlükəsi ilə üzləşməmək üçün qeyd edim ki, cihaz quraşdırılan məkanın hündürlüyü 2 metr 20 santimetrdən az olmamalıdır. Bundan əlavə, nəfəslik daim olaraq açıq olmalıdır, hava çəkən sistem işləməlidir, vanna otaqlarında, qapıların aşağısında müəyyən dəliklər olmalıdır. Ümumiyyətlə, tərəfimizdən vətəndaşlara tövsiyə olunur ki, evdə hamam otaqlarından istifadə edərkən, çimərkən yalnız başına istifadə etməsinlər. Yaxşı olar ki, evdə hər hansı bir vətəndaşın, qohumun, atanın, ananın və yaxud da ki, başqa bir şəxslərin olduğu bir zaman bu vanna otaqlarından istifadə olunsun və müəyyən vasitələrlə ara həmin vətəndaş haqqında məlumat almağa, onun sağlamlığı haqqında ümumiyyətlə səsi gəlirmi, gəlmirmi, bu kimi hallara fikir vermək lazımdır. Bundan əlavə qeyd edim ki, dəm qazından zəhərlənmənin əlamətlərinə nəyi misal göstərmək olar? Dəm qazından zəhərlənmənin əsas əlamətləri baş ağrısı, baş gicəllənməsi, ürək bulanması, halsızlıq kimi faktorları misal göstərə bilərik. Əgər ətrafınızda qeyd edim ki, dəm qazından zəhərlənmiş hər hansı bir şəxs varsa, həmin şəxsə biz ilkin olaraq müdaxilə etmək üçün nə etməliyik? İlkin olaraq həmin insana təmiz havaya çıxartmalıyıq. Nəfəs almasını çətinləşdirən əgər geyimlər varsa, onlardan azad etməliyik. Bundan sonra dərhal təcili tibbi yardım çağırmaq lazımdır. Turqay bəy, əlinizdə bir statistika varmı? Xüsusilə havalar biraz soyuyandan sonra dəm qazına zəhərlənmə ilə bağlı göstəricilər nə dərəcədə artıb, rəqəmlərlə bunu hansı şəkildə ifadə eləmək olar? Ümumiyyətlə, yəni bu kimi halları rəqəmlərlə ifadə etməsək belə qeyd edə bilərəm ki, hər mövsümdə olduğu kimi havalar soyuduqca dəm qazı təhlükəsi daha da yaranır. Buna da səbəb bir çox hallarda vətəndaş məsuliyyətsizliyindən yarana bilir. Bu da qeyd etdiyim faktorlara əməl edilməməsi, təhlükəsizlik qaydalarının pozulması ilə yaranır. Deməli, burada Fövqəladə Hallar Nazirliyinin öhdəliyində və ya əsasnaməsində nələr var ki, məkanlar yoxlanılsın, mənzillər yoxlanılsın? Bu sırf Fövqəladə Hallar Nazirliyinə aid bir əsasdır, yoxsa digər qurumlar və ya mənzil istismar sahələri burada fəaliyyət göstərməlidir? Mən qeyd edim ki, mənzil daxilində qaz istifadəsinin təhlükəsizliyinə nəzarət Fövqəladə Hallar Nazirliyinin əsasnaməsinə aid deyil. Bundan bağlı digər aidiyyatı qurumlar mütəmadi olaraq lazımi tədbirləri görürlər. Aha, maraqlıdır ki, siz az əvvəl fikirlərinizi ifadə edərkən dediniz, bəzi hallarda vətəndaşlar qeyri-peşəkar şəxslərə də müraciət edirlər, qaz sərfiyyatının azaldılması üçün hansısa təbii ki, burada amillərdən istifadə olunur. Qeyri-peşəkarlar dedikdə kimlər nəzərdə tutulur və peşəkarlar kimlərdir? Gəlin bunu tamaşaçılarımız üçün açıq aydın ifadə edək ki, onlar
bu kimi məsələlər olanda kimə müraciət eləməlidirlər? Ümumiyyətlə, qeyd edim ki, qaz cihazları ölkəyə gətirilən, xaricdən ithal olunan və yaxud da ki, ölkə daxilində əgər istehsal olunan qaz cihazları varsa, bunlar ayrı-ayrı qurumlar tərəfindən standartlara uyğun olub-olmaması yoxlanılır. Yəni, istifadəyə yararlı qaz cihazlarına, standartlara uyğun olan qaz cihazlarının satışına icazə verilir. Amma bir çox hallarda olur ki, ətrafımızda hər hansı dediyim kimi qeyri-peşəkar şəxslər, məsələn, aidi ustalar, hər hansı qaz işi ilə məşğul olan şəxslər buna müəyyən müdaxilələr etməklə sərfiyyatını azaltmağa çalışırlar. Və onlar da həmin cihazın hansı standartlara uyğun olub-olmadığını tam əminliklə bilmədiklərindən bu kimi səhv addımlar atırlar və bu da dediyim kimi qazın yanması zamanı düzgün yanmamaya gətirib çıxarır və bu da dəm qazı təhlükəsi yaradır. Sizin öz müşahidələriniz nə deməyə əsas verir? Bizim insanlarımız, vətəndaşlarımız bacaların vaxtında və ya tez-tez təmizlənməsində maraqlıdırlar və ya bunu eləyirlər, yoxsa yox? Yaxşı bir nöqtəyə vurğuladınız. Qeyd edim ki, ümumiyyətlə, vətəndaşlarımız tərəfindən tövsiyə olunur ki, ümumiyyətlə, vətəndaşlarımız ildə 2 dəfə mütləq şəkildə tüstü bacalarını təmizləsin. Bu həyət evlərinə aiddir, yoxsa? Bu istər həyət evi, istər çox mərtəbəli yaşayış binalarını fərq etmir. İldə 2 dəfə mütləq şəkildə tüstü bacaları təmizlənməlidir. Fövqəldə Hallar Nazirliyi bu məsələ ilə bağlı marifləndirmə tədbirlərini mütəmadi olaraq icra edirmi? Düzdür, siz bizim efirdə danışırsınız, bu özü də bir marifləndirmə istiqamətidir. Biz də işidirik, tamaşaçılarımız da diqqətli dinləyirlər. Amma təbii ki, bunun başqa metodları da var yəqin ki. Mən qeyd edim ki, istər dəm qazı olsun, istər hər hansı bir təbii və texnogen xarakterli fövqəladə hal olsun, bununla bağlı Fövqəladə Hallar Nazirliyi tərəfindən ilərisində mütəmadi olaraq əhalinin maarifləndirməsi işləri həyata keçirilir. Hal-hazırda ölkə ərazisində tətbiq edilən karantin rejiminə uyğun olaraq maarifləndirmə tədbirləri onlayn qaydada aparılır. Bundan öncə, pandemiyadan öncəki dövrdə regionlarda nazirliyin müxtəlif qurumlarının nümayəndələri tərəfindən maarifləndirmə tədbirləri vətəndaşlarla görüşərək həyata keçirilirdi. Amma hal-hazırda onlayn qaydada istəyən hər bir vətəndaş Nazirliyin rəsmi internet səhifəsinə, sosial media şəbəkələrinə müraciət edərək orada olan maarifləndirmə tədbirləri ilə yaxından tanış ola bilərlər. Eyni ilə də bu dəm qazına aiddir. Nazirlik tərəfindən hazırlanan sosial xarakterli video çarxlar, proşurlar həmin qeyd etdiyim sosial şəbəkə vasitələrində və Nazirliyin rəsmi internet səhifəsində mütəmadi olaraq yenilənir və əhalinin istifadəsinə təqdim olunur. Necə düşünürsünüz? İldən ilə bu maarifləndirmə tədbirləri arta-arta, sosial şərtlər çəkilə-çəkilə, dəm qazından zəhərlənmə hallarında bir azalma var, yoxsa stabil hər il rəqəmlər təkrarlanır? Mən qeyd etmək istəyirəm ki, ümumiyyətlə, yəni İstər dəm qazı olsun, istər hər hansı bir fövqəladə hadisə olsun, bütün həyatda biz heç bir şeydən, heç bir hadisədən sığortalanmamışıq. Yəni, bu kimi hallarla rastlaşmamaq, bunun artırması, bunun azalması bilavəsdə insanların öz səlahiyyətləri çərçivəsindədir. Yəni, biz nə qədər həyatımız üçün ehtiyatlı olsaq, nə qədər qeyd olunan təhlükəsizlik qaydalarına riayət etsək, bir o qədər təbii ki, biz fövqəladə hallarla bu kimi fəlakətlərlə üzləşməyəcəyik.